Kazakistan'ın Türkistan vilayetindeki Kervansaray Turist Kompleksinde Novruz Bayramı münasebetiyle geçirilmiş Türk Halklarının Medeniyet Festivali'nde Azerbaycan da temsil olunub. Bugün Türkistan vilayetinde, Türkistan şehrinde, güzel Kervan Sarayında, Etna Aulda Novruz Bayramı geçirildi. Buna da biz Azerbaycan Medeniyet Merkezi, Qarabağ Medeniyet Merkezimiz iştirak elədik. Öz milli yemeklerimizi, sergilerimizi göstərdik. Buna da esasen biz minnətdarlığımızı Diaspora Komitəyə təşəkkürümüzü bildiririk ki, bizə dəstək oldu. Diasporla İş Üzrə Dövlət Komitəsinin dəstəyi və Qarabağ Azərbaycan Etnomədəni Birliyinin təşkilatçılığı ilə yaradılmış Azərbaycan gürşəsində xalqımızın qədim tarixini, zəngin mədəniyyətini, milli adət ənənələrini və mətbəxini əks etdirən nümunələr nümayiş etdirilir. Хочу пожелать азербайджанскому народу поздравить с Наурузом. Желаю, чтобы был мир на земле. Мы всегда жили в дружбе. Дружба, чтобы развивалась. Мы вас очень любим. Пожалуйста, приезжайте, будем рады. Чтобы вы все были живы-здоровы. Породнялись побольше. Türkistan vilayeti hakiminin müavini Beysenbay Tacıbayev ve diğer resmi şahslar Azerbaycan gürşesini ziyaret edirlər. Biz babamlarla 36. yılı burada sürgünlükte gelmişiz. Oradan bizdə 12 evlədik. Burada uşaqlar, əmilərim, qardaşlarım, babalarım, analarımız, babalarımız burada ömür sürürlər. Biz Azərbaycan adatlarını hep evimizde saxlıyoruq, evlədimizde bunu kullanıyoruz. Toylarımız, evdeki düğünlerimiz, kurallarımız Azərbaycan adətində ötür. Qarabağ Etnomədəni Birliyinin sədri Ramilə Mustafayeva Azərbaycan gürşəsinə böyük maraq göstərən Qazaxıstanın yerli kütləvi informasiya vasitələrinə müsahibələrində milli mətbəximiz, süfrə mədəniyyətimiz barədə ətraflı məlumat verib və Azərbaycan icması adından Qazaq xalqını Novruz bayramı münasibəti ilə təbrik edib. Qazaq xalqı olsun, Özbək xalqı, digər millətlər də bizim yeməklərimizdən daddılar, hamısı heyran qaldılar. Hər daim də bir bugün deyil, hər daim də biz həməşə bir bayramlar, öz adətənlərimizi görsədəndə Qazaq xalqı olsun əsas birinci heyran qalır ki, nə cürə gözəl mədəniyyətiniz, adətənələriniz var. Bizim burada Türkistan şəhərində də telekanalımız var, Türkistan. Orada həməşə Azərbaycan xalqının adətlərimizi görsədirik. Xalq bugün də biz ora çıxış edəcəyik. Festival Türk dövlətlərindən olan bütün nümayəndələrin müxtəlif təamlar, o cümlədən Azərbaycan milli təamlarının düzüldüyü eyni süfrə arxasına keçməsi ilə yekunlaşıb. Süfrə arxasında çıxış edən rəsmilər Türk dünyasının bütövlüyündən və həmrəliyindən danışıb. Hepsi bana tanıştı. Abu durmadı. Takya, üzüm yaprağından işlenen. Abu paklavadı. Bu da bizim tuxumumuzda kırmızı boyalgan. Ya neyle yapaklar içirdi. Abu da samsamızdı. Abu bizim tatlımızdı. Abu da bizim aşımızdı. Ha içinde pürüç, pirinç var içinde. Abu da neyden etmek. Bu köklemin nişanasıdır. Bu da nenelerimiz kayrayan aşdı, yemeğimizdi. Azerbaycan elinin sevikli yemeğidir. Novruz bayramını Türk halklarını birleştiren en büyük milli adet enelerden biri adlandırıblar. Onlar bütün Türk devletlerine, o cümleden Azerbaycan'a büyük sevgilerini ifade edirlər.